Mən də sənin bir balan, olmasam da qəhrəman, Şuşa Kəlbəcər alan. Səni oğlun tapşırıb, səni mənə yol aldı, məhz onun sayəsində ordumuz zəfər çaldı. Salam şəhid atası, sən necə qürurlusan, dağ boyda oğlun gedib, yenə də diş durmusan. Düşmən bizə oyun qurdu, viran etdi gözəl yurdu, unutdular o bozqurdu, İgidim var Azərbaycan. Bir əlimdə bayrağım, bir əlimdə silahım, dilimdə yurd nəğməsi, başım üstə Allahım, o mənim qibləgahım, o mənim səcdəgahım. Çox uzaqdan gəlirəm, çox uzağa gedirəm, Qarabağa gedirəm, Şuşadan at sallayıb düz Ağdama gedirəm. Cıdırımdan baxanda Laçınımı görürəm, hər yan vətən torpağı, mən hər yana gedirəm. Qarabağa gedirəm, Qarabağa gedirəm. Quranda ayə var, şəhidlər ölməz. Deyin erməniyə, sağdı talih. Məndən soruşurlar, haralısan sən? Gəm yükü daşayan, ölkədənəm mən. Allaha and olsun, fərəh duyuram. İgidlər yaşayan ölkədənəm mən. Boğaz düyümlənər, daha gəlməz söz. Necə deyəsən ki, oğlun şəhiddir? Hər şeyə dözmüsən, sən buna da döz. Necə dözəsən ki, oğlun şəhiddir? Qardaşım bu gecə yuxuma gəlib, deyən bir bacıya ver bu xəbəri. De ki, qardaşının naşı sərilib vətən torpağına dünəndən bəri. Vətən oğulları, igidlər ərlər, üç rəngli bayraqla qoşa doğuldunuz. Ana laylasıyla böyüyüb bugün vətən torpağına şəhid oldunuz. Ana, tarix yazır, Oğlun qanıyla, vətən qürur duyur öz övladıyla, bu torpaq yovrulub şəhid qanıyla, dayanma igidim, yalnız irəli. Kim deyir şəhidlər ölüb yalandır, şəhidlər torpağa yeni can verir, illərdir, yaralıydı Qarabağ, şəhidlər, qazilər ona qan verir, tarix unutmayır qəhrəmanları, bugün Qarabağda dastan yazıldı. Vətən torpağına göz dikənlərin alnına əbədi dağa basıldı. Döyüş başlarkən vətən çağırdı. Hava qara buluddu, yağış yağırdı. Ailənlə vidalaşıb getmək ağırdı. Getdi vətən uğrunda iki şəhidlər. Geri dönüb baxanda atamı gördüm. Arxamca su atan anamı gördüm. Yatarkən yuxuda Balamı gördüm, görmədi balasın igid şəhidlər. Qoparmayın igid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, ya sevinim, ya ağlayım mı? Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ey Azəri Türk əskəri, artıq yolun yoxdur geri, göstərmədlik zərrələri sənə qorxaq deyənlərə. Şəhidlik adını ucuz tutmayın, öldülər sözünü dilə almayın. Onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər.